Yaşlarının az olmasına baxmayaraq mürəkkəb riyazi əməliyyatları bir neçə saniyə ərzində cavablandıra bilirlər. Bəzən bunu hətta hesablama maşınından da tez həyata keçirirlər. Söhbət Bakıda fəaliyyət göstərən Menar kursunun şagirdlərindən gedir. Onlar ilk dəfə olaraq Menar Olimpiadasında öz bacarıqlarını yoxlayıblar. Evet, yazıyoruz hemen. al indirmə indirmə beklə 4 12 yaş arasında olan 100-dən çox şagird çox sürətlə toplama və çıxma əməliyyatlarını yerinə yetirirlər. Bunun üçün isə əsasən barmaqlarından istifadə edirlər. Necə hesablayırsam bizə göstərə bilərsən? Bax görəsən bu 5-dir. 80 80 80 55 baxırıq. 80 70 alırıq. 80 aşağı 3, 80 aşağı olanda 4 olur. Ona görə bu 5 610-un dördgəli 9 oldu. Alırıq, alırıq 10. Bu halda qesəndə isə 11-dir. Burada həm iki qaydada 5, 6, 7, 8 daha dəyişdi. Hazırda 990 isə belə oldu. <laughs> Nə öyrənmişəm? Misalları mental hesabla eləməli. Olimpiada 4 səviyyə üzrə keçirildi. 4, 8 və 11 aya qədər hazırlaşanlar, həmçinin 1 ildən çox kursa gələn şagirdlər arasında. Hər mərhələ isə verilən tapşırıqların mürəkkəbliyinə görə fərqlənirdi. 1-ci axşamada olanlar ancaq evet, məxlum edir. Mental kartlar və abakusla işləyir. 2-ci də olanlar əllə və mental kartlarla, gördünüz ki, abakusdan da istifadə edənlər və 3-cü etaplarda olanlar onlar artıq əllə hesablayırlar. Bir ildən çoxdur ki, Bakıda fəaliyyət göstərən Menar Azərbaycan zəkanın inkişaf proqramı uşaqlarda informasiyanı tez qavrama və riyazi bacarıqlarını üzə çıxarır. Ə, həm mərkəzimizdə dərslər alan uşaqlar, həm digər Bakının digər bölgələrində, ümumiyyətlə Menar adı ilə 69 mərkəzlərimiz var, fəaliyyət göstərir və bütün o uşaqlar bu gün bir-araya toplanıb ə əvvəlcə xəyal edərək barmaqlarımda fikirləşirəm. Sonra ə, onu tamamilə barmaqlarsız beynimdə elə yazıda birinci yuxan. Sonda qalıblar mükafatlandırıldı. Sədaqət Süleymanov, Rüfət Əliyev, Lider TV.